Hərbi hissədə intihar edən əsgərin ölümü ilə bağlı cinayət işi açılıb. Hərbi prokurorluğun mətbuat xidmətindən APA-ya verilən məlumata görə 29 mart 2021-ci il tarixində Dövlət Sərhəd Xidmətinin N sayılı hərbi hissəsinin hərbi qulluqçusu əsgər İsmayılov Əli Arif oğlunun həmin gün odlu silahdan atəş açaraq özünü öldürməsi barədə Füzuli Hərbi Prokurorluğuna məlumat daxil olub. Daxil olan məlumat əsasında Füzuli Hərbi Prokurorluğunun əməkdaşları tərəfindən dərhal hadisə yerinə və meyidə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb. İzahatlar alınıb və digər hərəkətlər icra edilib. Fakt üzrə 29 mart 2021-ci il tarixində Füzuli Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müvafiq ekspertizalar təyin edilib və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin ediləcək.